Hər vaxtınız xeyir olsun. Mən bugün 14 yaşlı balamızın doğum günü üçün hazırladığım belə bir gözəl tortun yığılmasını və bəzənməsini sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, bu videomu da çox bəyənəcəksiniz. Torta hazırlamaq üçün əvvəlcədən tortun biskvitlərini və kremini hazırlamışam ki, video çox da uzun olub, sizləri yormasın. Tortun biskvitlərini 22 diametr olan formada hazırlamışam. Hündürlüyü 13 cm-dir. Həmişək kimi tortun biskvitlərini südlə isladıram və üzərinə flambe kremi çəkib, sonra isə qovrulub doğranmış qoz ləpəsi, şokolad tikələri, karamel sosu əlavə edirəm. Bu qaydayla torta yığıram. Qatlaşdırılmış südün üzərinə otaq temperaturunda olan su əlavə edirəm. Biskvitləri südlə isladıram. Hər kəs tortun kənarına qoyduğum salafanla maraqlanıb, onu şirniyyət ləvazimatları satılan mağazalardan soruşa bilərsiniz. Oradan əldə edə bilərsiniz. 3 ölçüdə olur 10 santı 15 və 20 santılığı da olur hündür tortlar üçün. Digər videolarımda vurğuladığım kimi bu videoda da vurğulayıram ki, axşamdan tortu yığsanız üzərində işləmək daha rahat olur. Odur ki, axşamdan yığın, səhərə qədər tort özünü soyuducuda tutsun, sonra isə üzərində işləyin. Budur, tortu artıq yığıb bitirdim. Sonra isə soyuducuya yerləşdirirəm. Tortu soyuducudan çıxardıb kənarlarını açıram. Sonra isə üzərinə qanaş çəkirəm. Əvvəlcə nazik qat çəkirik ki, xırda biskvit tikələri örtülsün, çökən yerlər örtülsün. Soyuducuya qoyuruq, qanaş biraz bərkikdən sonra çıxardıb, üz qat qanaşını da yenidən çəkib, yenidən soyuducuya yerləşdiririk. Əgər bir qat çəkəndə sizi qanə edirsə, bir qat da çəkə bilərsiniz. Qanaşın resepti də kanalımda var. Daxil olub oradan izləyə bilərsiniz. Hazırlanma qaydasını izah etmişəm. Artıq tortun üzərinə qanaşladım. Soyuducuya yerləşdirirəm. Biraz bərkikdən sonra çıxardıb üz qat kremini çəkirəm. Tortun hər tərəfinə krem çəkdikdən sonra kənarlarını hamarlayıb artıq kremi yığıram.
Xanımlar tez-tez sual verirsiniz ki, hansı qaymaqdan istifadə edirəm? Qaymaqlar müxtəlifdir. Hər ölkədə, hər bölgədə qaymaqlar fərqli olur. Mən işlətdiyim qaymaqdan Azərbaycanda olmaya bilər. Onun üçün də hopladan da istifadə edə bilərsiniz. Adi şantidən də istifadə edə bilərsiniz. Çox gözəl, səliqəli alınır. Şanti çox etibarlı bir kremdir. Şantidən də istifadə edə bilərsiniz. Tortun üzərini hamarladıqdan sonra şokolatı əridirəm. Və bu qayda ilə tortun kənarlarını və üzərini şokoladlayıram. Şokoladı su hamamında da əridə bilərsiniz. Mikrodalğalı sobada da əridikdən sonra üzərinə biraz süd və yaxud da qarmaq əlavə edib qarışdırırsınız və tortun üzərinə bu qayda ilə səliqə ilə tökə bilərsiniz. İndi isə tortun üzərinə hazırladığım dekorları düzürəm. Sonra isə 14 rəqəmini qoyub, əlinizin altında olan gilə meyvələrdən, şirniyyatlardan tortun üzərinə yerləşdirə bilərsiniz. Mən biraz şirniyyat, Oreo peçeniyi, şokolad tikələri və çiyələ ilə qaraqatdan istifadə etmişəm. Gözünüzün qabağında belə bir gözəl tort bəzədim. İnanıram ki, siz də bu tortu çox bəyənəcəksiniz. Sonra isə tortun kənarlarına balamızın valideynlərinin ürək sözlərini yerləşdirəcəyəm. Biraz da kandürün meyvələrin üzərinə də əlavə edirəm ki, daha gözəl görsənsin. Biraz da işıqlı olsun. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.